Savetskidə yerləşən Hacı Cavad məscidinin söküntüsü zamanı sakinlərlə polis arasında insident yaşanıb və 3 nəfər saxlanılıb. Sakinlər məscidin sökülməsinə etiraz ediblər. Xatırladaq ki, məscid yerli əhəmiyyətli memarlıq abidəsi sayılır və dövlət tərəfindən qorunur. Azərbaycan Respublikası tərəfindən bu qoruq qorunur. Bu işi görənlər ya Eldar Mahmudov kimi, özünüz də şahid olduğunuz ki, nələr çıxdı ortalığa ki, dövlətin içində təxribat yaradıb, dövləti bir-bir parçalamaq istəyən insanlar ki, var. Mən elə başa düşürəm ki, bu işi görülmək istəyən insanlar həmin o şəxslərdən biridir ki, gərək ki, dövlət buna ciddi yanaşsın və tapsın ki, kimdir bu işi görmək istəyən. Yəni, dövlətin içində dövlətlə, hökumətlə xalqı üz-üzə gətirmək üçün qüvvələr var ki, mən prezidentdən xahiş edirəm ki, o qüvvələr kimdirsə, Eldar Mahmudovu necə ki tapdı, kənarlaşdırdı və bu işləri görmək istəyənlər də kənarlaşdırdı. Çünki nəyə görə? Əgər yazılıbsa ki, dövlət tərəfindən qorunursa, bugünkü gündə dövlət tərəfindən qorunan bir qoruğu kimsə gəlir deyir ki, bura sökürük. Demək bu deməkdir ki, mən dövləti saymıram, dövlətin qanunlarına mən tabi deyiləm. Necə ki, Eldar Mahmudov kimi öz bildiyini elədi, axırda yəni gəldi vəziyyət bu yerə çıxdı. Necə ki, Allah Qur'an-ı Kerimdə məscidlərə qiymət verir. Peyğəmbər gələndən sonra, Peyğəmbər Beysədə yetişəndən sonra məscidlərə qiymət verib, Allah evlərinə qiymət verib. Peyğəmbər Kəbə evini, Allahın evini bütlərdən təmizləyib. Allahın evinə qiymət verdirib ki, Allahın evinə cür olmalıdır. Bu günləri bizim də vəzifəmiz odur ki, Allahın evini layiqincə qoruyaq, layiqincə müdafiə eləyək. Bizim vəzifəmiz ondan ibarətdir ki, bu günləri Allahın evinə əgər sökürlərsə, biz Seyid Əbül Əzim Həsəni kimi məsciddə oturaq, qoy məscidi bizim başımıza söksünlər. Qoy bizim başımıza söksünlər, biz qiyamət günündə Peyğəmbər və Ali Peyğəmbərin qarşısında üzü qara qalmayaq. Onların üzünə baxa bilək. Bu günləri məscid bizə 2 dənə qiymət verir. Məscidi sökənlərin barəsində Allah Qur'an-ı Kerimdə fil əshabından danışır ki, onlar məscidi sökmək istəyirdilər. Kəbə evini sökmək istəyirdilər. Kəbə evinin mahiyyəti odur ki, Kəbə Allahın evidir. Kəbə məsciddir. Sən Kəbə evinə bəzi məsələlər var ki, o cünə girə bilməzsən. Allah həmin evə qiymət verib. Bu da həmin evdəndir. Allahın pak evlərindən biridir. Əgər bunu söksələr, bilin ki, bizim dinimizi bizim başımıza söküblər. Bu günləri bizdən istəyirlər ki, məscidlərdə bəzi-bəzi adamları biz tərif eləyək. Bəzi-bəzi adamların tərifi olsun, məscidlər qalsın yerində. Olmayanda məscidlər sökülür. Bizim bu günləri vəzifəmiz odur ki, öz canımızla, öz qanımızla, öz həyatımızla bu məscidi qoruyaq. Əgər sökmək istəyirlər, girək oturaq içəridə, qoy başımıza söksünlər. Millət yığışıb ki, qardaş, bunu bizim üçün salırsınız əyalə, çox gözəl. Biz indi istəyirik ki, bu qalsın. Bu deyə insanların, Azərbaycan vətəndaşlarının hörməti yoxdur, fikirləri fikirləşmir, tapdalı. Bizim üçün eləmirsə, biz deyirik ki, bu qalsın, yolu biraz oradan apar, oradan. Bu da Savetski söküldü, yaxşı elədiniz. Qəşəngləşdi, genişləndi, bütün dünyada görür. Burdan parksa sağsın, bunun xərci nədir ki, bunun xərci heç nədir. Bir dən bu da qəşən düzəlsin, bu da millət də çıxsın, geçsin, bu da qalsın. Parka da gələn, oturanda namazın vaxtı gələr, girər, oturar burada, namazın qılar, çıxar parkında uşağını gəzdirər. Rahat olar, burada çətinli bir şey yoxdur ki, problemli bir şey yoxdur ki, bu məscid sökməklə əldə nə olunacaq, heç nə. Qəşən sağ olun hamısı əyalar, çox gözəl düzəldir. Bir dənə məscid də qalacaq burada, uşağı da çıxardasan gəzməyə, gələrsən, namazın vaxtı gəldi, girib ibadətini eləyəcək, çıxacaq. Xarici turist də gələcək, baxacaq ki, neçə əslin abidəsidir. Qalıb. Bax, hamı da gözəldir əyalar. İslam oyunları gəlir də. İslamda gələcəklər müsəlmanlar. Görəcəklər əhsən. Azərbaycanda görəcək, baxın, gözəl parkın içində gözəl bir dənə məscid var. Bunu elə məna var ki, heç nə. Hətta Heydər Əliyev vaxtında buraların sökülməsinə Heydər Əliyev şəxsən özü etiraz edib. Yəni, icazı verməyib ki, yəni burada tarixi abidələr var, tarixi abidələr sökülməsin və tarixi abidələr dövlət tərəfindən qorunsun. Şəxsən biz bunu eşitmişik, yəni biz bunu görmüşük, bayaqlar bir axsaqqal danışdı. Yəni şəxsən Heydər Əliyev mərhum prezidentimiz özü buna icazı verməyib, tarixi abidələrin sökülməsinə. Hətta onda üstə də yazıb ki, Azərbaycan dövləti tərəfindən qorunur. Mədəniyyət Naziri tərəfindən, dövlət tərəfindən.